Kumpaldan çocuğa. Önce bir çay ile başladı bizim hikayemiz. Yaşamak, hayatın bize bağışladığı var olma imkanlarını doğru bir biçimde kullanarak mebdeden doğru bildiğimiz meksede kadar uzun bir yolculuktur. Eyni bir ceviz sokumunun torpaktan cöcelip baş kaldırışından tuttu, fidandan ağaca, ağaçtan meyveye ve o meyvenin yeğilmesiyle başka canlıların beyin hücrelerine kadar yol açıp onları da bu uzun yaşam yolculuğunda öz varlığından yararlandırması kimi. Yaşamak bütün bu süreci anlayarak payına düşeni aksatmadan yerine getirmeye cəhd etmek, bu yolda önüne çıkan çetinlikler ve manelere direnmek ve məqsədə kadar durmadan ilerlemektir. Tabii ki hiçbir canlı öz varlığını korumadan yaranışın ona verdiği bu görevi layıkınca yerine getirebilmez. Aydın ve büyük insan dediğimiz şahsiyetler, bu felsefeni dərk edib anlayanlar ve hayata karşı üsyan etmeden bu ince uzun yola baş koyanlardır. Bugün söz konumuz Həsən Ağa Dəmirçi, yarın da bir başkası olabilir. Dəmir Mizra belgeseli de bu yolculukta benim payıma düşen görevin yerine getirme çabasında attığım bir addımdır. Həsən Ağa Dəmirçi, Həsən Hərgülü, Həsən Azərbaycan. O da her daim özünü mənsubu olduğu Azərbaycan adında büyük bir bağın qolu budağı bilib, o bağı abad etmək və çeşitli hadiselerden aldığı yaralarını sağaltmaq üçün ömrü boyunca payına düşen görevini gövqa etmədən yerinə yetirməyə cəhd etmişdir. Zaman və imkan şərtlərinə görə davranış və mücadilə biçimini təyin etmiş və incəsənət yolunu Güney Azərbaycan daxilində İran və Paniranizm sistemi tərəfindən Azərbaycan məfkurəsi, kültürü, törəsi, ana dili və kimliyi əleyhinə sürdürülən haqsızlıq və ədalətsizliyə qarşı bir mübarizə yolu kimi seçmişdir. O, Azərbaycan və xalqını ilgiləndirən heç bir məsələyə qayğısız qalmayıb, her seferinde gerektiği adımları atmıştır. Bir gün sənətkar, bir gün aksakal, bir gün şair, edebiyatçı, bir gün siyasi bir aktivist, bir günde kardeşlik ve dostluk elçisi kimi, xalq arasında bütün Azerbaycan sevgisinin günü gündən artmasına ve biri-birinden uzak düşürülmüş Türk etneyi içinde birlik çemberinin genişlemesine büyük təsirlər bırakmıştır. Bizim məsələmiz yalnız Həsən Ağa və Həsən Ağalar deyil. Bu önəmli yolculuğun döngüsündən geridə qalmış olan öz bağımızın özünü itirmiş üzvləri və bu bağın başına gələnlərdən bu günümüzə qədər xəbərsiz buraxılmış bir dünyadır. Məsələ, haq bir harayın dünya qulağına çatdırılması və İran idarəçilik sistemində Güney Azərbaycana yaşadılan əsarətin, kəsarət gətirən havasında keymiş böyük bir xalqın oyanışı və özə dönüşüdür. Təbii ki, Həsən Ağa kimi insanların həyat hikayelerini oxumadan və onların bıraxdıqları izləri sürmədən bu yolu devam etdirmək hardasa mümkün deyildir. Dünya böyük bir cənnətdirsə, Azərbaycan da o cənnətin böyük bir bağı və bağçasıdır. Və bizlər bu bağın qolbudağı olaraq onu qoruyub abad etmədən cənnət arzusunu xəyalımızda belə yaşaya bilmərik. Mən də bir Azərbaycanlı olaraq Həsən Ağa kimi insanların həyatını araşdırıb görselləşdirərək payıma düşən görevimi ən doğru bildiyim şəkildə yerinə yetirməyə çalışıram. Dəmir Mizrab belgeseli de bu kutsal yolumuza inandığıma bir şahidim olsun. Ümid ki, çalışıb hazırladığım görselleri, özellikle Dəmir Mizrab belgesel filmini Böyük Azərbaycana yaraşır bir şekilde soydaşlarımıza sunabilme şansı ve vətən saadetini düşünen insanların isti nefeslerini arxamda hissetme sevincini yaşamağa da kismetim olar. Ərdəbilli sirli sehirli şairimiz Səhər xanım demişken, qoluma qardaşdan dayaq istirəm, dilimə elimdən sayaq istirəm, dənizlər tutumlu çanaq istirəm,
derdimi yazmaya, davat vermene, davat vermene, davat vermene. Yaşasın azadlık, yaşasın vatan, yaşasın Azerbaycan, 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 Azerbaycan. Sevgi ve saygılarımla Tebrizli şair ve yazar Azeryar Danışver. Her vaxtınız xeyir olsun, əzizləyicilərimiz. Gerçəkdən çox təsirləndim bu səhnələrdən. Bugün Kanal 3 efirində çox fərqli mənzərənin şahidi olursunuz. Bugün bizim efirimiz çox böyük bir kişinin xatirəsinə həsr olunub. Yəqin ki, verilişimizi əvvəldən izləyənlər gördülər. O böyük kişi. Ona Güney Azərbaycanda Həsən Azərbaycan deyərlər. Əsas soyadı Hərgül idi, amma Həsən Dəmirçi deyə xitab eləyərdilər. Musiqiçi, xeyriyyəçi, ən önəmlisi böyük kişi. Ən önəmlisi sınmayan, əyilməyən kişi. Mən şəxsən onu elə tanıdım. Ən azı bir 15 il öncə ilk görüşümüz oldu ondan, amma uzun zamandır tanıyırdım. Mən Həsən Dəmirçini əyilməyən, sınmayan, Azərbaycan adını yüksəklərə qaldırmağa çalışan, təbii ki, öz imkanları daxilində böyük bir kişi kimi gördüm. Həsən Dəmirçini bu günlər aramızdan köçməsinin 3 ili tamam olur. Biz bu münasibətlə xüsusi buraxılışımızı onun xatirəsinə həsr edirik və az öncə izlədiyiniz o möhtəşəm kadrların müəllifi, Güneyli qardaşım, Güney Azərbaycanlı mədəni fəal, yazıcı, musiqiçi Azəryar Danışver hal-hazırda bizim canlı bağlantımızdadır. Azəryar bəy, hər vaxtınız xeyir olsun və sizə öncədən təşəkkür edirəm. Bizə bu duyğuları yaşatdığınız üçün Həsən Dəmirçi adını hər zaman yüksəklərdə saxlayan kişilərsiniz. Buyurun, Həsən Dəmirçi haqqında Güney Azərbaycanda varlığımızı, milli varlığımızı qoruyan o kişilər haqqında fikirlərinizi eşitmək bizim üçün xoşdur. Salamlar, saygılar. Ben de buradan önce size ve sizin izleyenlerinize dünyanın her tarafına yağış danaları kimi səpələnmiş bazı kardeşlerime, soydaşlarıma İstanbul'dan selam deyirəm. Ama İstanbul'dan bir Güney Azərbaycan selamı deyirəm. Ürəyimlə çıxan selamlarımı. Həsən Bey Dəmirçinin haqqında aslında mən tək başıma danışmağa özümə yazı heç bir zaman izin verməzdim. Ancaq bu işin görmə şərəfi mənə aid olduğu üçün, yəni o şansım olduğu üçün çox ətraflı araşdırmalar yapıldı Həsən Ağa haqqında. Təbii ki, mən Həsən Ağa'nın yaxınlarında münasibətimiz var idi, yaxınlarında görüşmüşdük. Eyni halda daha öncə də Mahmuda Şatiryanın bərgəsəl filmini qardaşım Şahsat Qureyşinin yönetmənliyinə mən də bir yazar olaraq orada reportajları alırken Həsən Ağa'nın özü ilə də oturub danışmışdı. Ancaq insan belə necə deyim, təbiəti inansa da ki, insanın ömrü azdır, yəni gedəcək, amma insan inanmır. Çünki Həsən Ağa gedəcəyinə kimsə inana bilməzdi. Mən özüm də inanmazdım. Sonra təbii ki, bu araşdırmaların da əsasında daha da çox onu tanıdım. Bununla belə ki, daha öncələrdə çox araşdırmışdım, özü ilə də çox olmuşduq. Amma bu bəlgəsəli yaparkən Həsən Ağanın çox fərqli sınıflar içində fərqli təsirləri buraxdığına şahid oldum. Gənclərdən tutdu ən yaşlı insanlara qədər. Hətta gənc qızlarımız, qadınlarımız o qədər etkili təsirləri olmuşdu ki, bu böyük insanın. Mən inanın, bu 90 dəqiqəlik bir bəlgəsəl işlədim. 9 ay boyu çəkdi. Şükür olsun ki, bitirmə şansım oldu, bitirdim. 9 ay boyunca hər dəfəsində mən bu proqramın dalısında oturdum ki, işləyəm üstündə. İnanın ki, hər dəfəsində mənim gözlərim doldu. Çünki bu çox dəyərli bir insan idi və gördü işlər o qədər xalis idi ki, o qədər xalis idi ki, kimsə onun içindən bir balaca
hiçbir şey tapa bilmez. Var olası sizler ki bu imkanı yarattınız. Həsən Ağa için lazımdı yani biz yani bizim için lazım ki Həsən Ağa kimi insanları tanıyaq. Bu imkanı da yarattığınız için ben de size minnettarlığımı, teşekkürümü bir Güney Azerbaycanlı olarak bildiririm. Azeriyel Bey, benim bilirsiniz hayatımın büyük bir bölümü Güney Azerbaycan'la bağlıdır. Güney Azerbaycan coğrafyasını, Güney Azerbaycan insanlarını aşağı yukarı tanıyorum. Bir vəfa borcum var oradaki insanlara ve beni 2012-ci ildə yola salan güneyli dostlarıma təəssüflər olsun ki, onların adını çəkə bilmirəm. Və son anda ayrılığımıza bizi unutma, bizim haqqımızı hər zaman müdafiə elə deyən dostlarımıza bir vəfa borcum var. O cümlədən də Həsən Ağa Dəmirçi. Həsən Ağa Dəmirçi ilə biz Kuzeydə sonralar görüşdük. Həsən Ağa Dəmirçi vaxtilə Borsal Cəmiyyətinin Türklük ödülünə layiq görülmüşdü, gəldi. Təxminən 2 həftə bərabər oldu və xatirələri canlandırdıq. Amma Həsən bəylə, Həsən bəy bizim evdə də olub, mən Kərəcdə yaşayanda. Əziz dostum və qardaşım, hal-hazırda Türkiyədə macirət həyatı yaşayan böyük ozanımız Yanar Sönməzin toyundan sonra bizdə olub. Bütün gecəni səhərə qədər bərabər olmuşuq. Sonra da Təbrizə mən onu yola saldım. Səhərə qədər də tar çaldıq. Çünki mən də tar çalmışam Tehran səhnəsində, Güney Azərbaycan səhnələrində, Azərbaycanın musiqi qrupunda da olmuşam zamanında. Və çox bəyənmişdi. Yəni, əsas oldu ki, o kişinin mənim üçün sənəti ilə şəxsiyyəti bütünləşdirən bir şəxsiyyəti var idi. Ona görə çox istəyirdim o insanı. Məncə onu istəməyən yox idi. Həsən Dəmirçi Güney Azərbaycanın gəlmiş keçmiş ən böyük kişilərindən biridir. Çünki həm canı ilə, həm malı ilə, həm cəsarəti ilə, həm varlığı ilə mübarizə aparıb. Bir də onun şəxsiyyətini mən istəyərdim ki, bizim izləyicilərimizə siz, araşdırmaçısı, onun həyat və fəaliyyət haqqında ən azı 9 ay bir film üzərində işləmişsinizsə, daha çox araşdırma aparmışsınız. Mən istəyərdim, Həsən Dəmirçini siz necə təqdim edirdiniz izləyicilərimizə? Çünki mən deyirəm, musiqiçi, xeyriyyəçi eyni zamanda siyasi sistemi çöktürə bilən insandır. Yəni, siyasi sistem onun qarşısında az qala çökürdü. Mən istəyərdim, bir də həmin açıdan Həsən Dəmirçini dəyərləndirək. Həsən bəyin doğum gününün haqqında araşdırdığımda mənim təvəccüh olduğum şey o gün, düz o günlər Rus uçaqları Təbrizə bombalar yağdırıblar və Qarı Körpüsündə və başqa yerlərdə bombalar salıb hətta yaralanan ölənlər və evləri ki yıxılıb dolar olub. Bir yandan da göydən nəşriyələr atılmışlar və onda yazılmışlar ki, Azərbaycan millətinə biz dostuq, biz qardaşıq, siz bilirsiniz da bu Almanlılar gərək buradan çıxsınlar və belə sözlər. Bu hadisələrin içində Həsən Ağa olur. Düz o böhranda, o zamandır ki, kimsə gülmür. Yəni, o qədər fəlakət insanlar yaşayır ki, orada gülmür kimsə. Həsən Ağa o elə bir mühitin içində doğulur. Mən dəqiq diqqət etdiyimdə belə düşündüm. Azərbaycan Demokrat Firqəsinin ardından ki, bizim üçün böyük bir kədər yaşandı 1325, bizdə 1946-dan sonra. Mən belə deyərəm ki, orada o haq fəryadları ki, batırıldı, o insanlar ki, öldürüldü və yarım qalan bir arzu devam edə bilmədi. Haradasa o arzuların bir toxumu kimiydi ki, Həsən Ağanın ruhunda yerləşmişdi. İstər istəməz Həsən Ağa özünü bildi biləli Azərbaycana, vətənə qayğısız qalmamağı bildi, öyrəndi və onu ailədən başladı. Həsən Ağa böyük bir kişi idi ki, özgürlüyün və vətənpərəstliyin hardan başlamasının gərəkliliyini bilmişdi, öyrənmişdi. Həsən Ağa ilk öncə yaxşı insan idi özü üçün. Dostu üçün yaxşı dost idi.
ailesi için inanılmaz bir er ve inanılmaz bir ateydi. Yani bunları mübarek eləmirəm. Eminim bunları deyirəm. Çünkü sadece evlatlarından eşitdiyim değil, özümün de şahit olduklarım var. Tabii ki başka insanların da o ailenin içinde olduklarına ve tabii ki o ailenin eşiğe verdiği hasıllarından da görebiliriz ki Hasan Ağa nece bir ata da olur burada. Her şey aileden başlar. Vatan da aileden başlar. Eğer insan özüne karşı, ailesine karşı derin olmazsa vatanperest olabilir. Odur ki, Hasan Ağa vatanı ailesi tacı başladı ve bütün halkımızı öz ailesi bildi. Gəncləri, öz kardeşi, öz evladı. Hatta yaşından da çok düşünürdü Hasan Ağa. Hasan Ağa özünden yaşlıları belə özünün kiçik kardeşimi hesaplayıp özünü ata olarak görmüştü. Hiss olarak tabii ki danışıqda yok ama hiss olarak o özünü ata bilirdi. Ve aksakal bilirdi. Aksakal bildiği için Hasan Ağa bir yerde bir musiqisidir. Kadın Mahmud Ağa Şatiryan, Hasan Ağa bir de Ağa Rəhbər bir nəzir. Bunlar üç yoldaşdılar. Yani həmişe üç dostluqları devam edir. Mahmud Ağa Şatiryan'la bunlar ve Ağa Rəhbər güreşli eləyirlər, spor yapırlar. Sonra günlerin bir gününde bilirsiniz bu imkanlar nəzərə gəlir ki, Hasan Ağa içində ya Mahmud Ağa Şatiryan içərilərində belə düşünürlər ki, yetmez bu, bu spor bizi bir yere çatdırmaz. İdman bizim o istediğimize yetirmeyecek. Biz başka bir şey ele almalıyız. Ve o neydi? Bunlar aktardılar. Tar idi, tar. O tar Hasan Ağa ve Mahmud Ağa Şatiryan'ın elinde bir silah kimi işlədi. Ondan insanların evine medeniyet, kültür, muhabbet, sevgi, birlik ruhunu taşıdı. Hasan Ağa bir şüşter kimi, bir çarçak kimi bütün Azerbaycanımızı gezdi kapı kapı ve bunu diyebilirim ki elbette ben bir yazar yönetmen olarak bu filmi de tercih ederim ki filmin içindekileri hiç dilime getirmeyeyim. Çünkü bu filmin içinde izlediğinizden sonra Hasan Ağa'nın hakkında çok çok şeyler var. Ancak bunu diyebilirim ki Hasan Ağa Azerbaycan'ın tek Hasan Ağası oldu. Tek. Yani Hasan Ağa dilde kalacaktı ve aynı halde de Hasan Ağa'nın koyduğu izi devam edilir. Yani o yolda o da başka bir şey değil. Azatlığa giden yolda. Hasan Ağa azadlık elçisiydi. Azadlık için çabalayan bir insanıydı. Ben çekinirim o açıq deyim yazdıklarımı demeye çünkü görürüm istiyor ki bir müellif olarak da işin içindekiler öz zamanında işe çıksın ama Hasan Ağa inanın ki taysız bir azadlık elçisiydi ve buna da inanmıştı. Çokları inanmasa da Hasan Ağa inandı ve inandığında da hiç yanılmadı. Çünkü Hasan Ağa ümitsiz olmadı hiç. Ümidin olmadığı yerde ümidi özü yarattı içerisinde. Buradan bir dəfə də Həsən Ağanın sevənlərə, Həsən Ağanın ailəsinə başsağlığı diləyirəm. Sizə ruhu şad olsun, məkanı cənnət olsun. Nə deyə bilərəm ki? Amin, amin. Çok maraqlı Həsən Ağanın tərifini verdiniz. Azadlıq carçısı. Azəryar Bey, Həsən Ağa təkcə tar ve qavalla o azadlıq carçısı değildi. Yani şübhəsiz. Həsən Ağanın etdiyi xeyriyyəçi işleri bugün Təbrizdə A'dan Z'ye, böyüdən kiçiyə herkes bilir. Zaten Həsən Ağanın öz milli dəyərlərinə, milli mədəniyyətinə, musiqisinə, ədəbiyyatına azacıq meyli olan insanlara göstərdiyi maddi mənəvi dəstəyi də bu Azərbaycan heç zaman unutmayıb. Nahaq yerə Güneydə Həsən Dəmirçiyə, Həsən Azərbaycan demirdilər. Yəni Azərbaycan boyda kişidir bu. Yəni bunun başka tərifini mən düşünmürəm də. Bizim üçün vətəndən böyük anlam var mı? Bax, o da Həsən Dəmirçidir. Həsən Dəmirçinin azadlıq carçısı olması ilə bağlı mənim də bir bəzi xatirələrim var. İstəyərim mənə bizim izləyicilərimiz üçün onu bölüşəm. 2014-cü ilin dekabrında Həsən Ağa bayaq qeyd etdiyim kimi Türklüyə xidmət
ödülünü almaqdan ötürü Bakıda oldu. Xidmət ödülünü aldı Borsal Cəmiyyət tərəfindən. Sonra bərabər olduq. Bakıda akademiyada görüşlərin keçirdik. Sonra Bütöv Azərbaycan ocaqlarında oldu. Rəhmətlik Siyaməkgildə qalırdı, səhv etmirəmsə. O saxlamışdı onu. Amma davamlı şəkildə bərabər idik. Yəni, maraqlıdır ki, təxminən bir aya yaxın Bakıda olandan sonra Təbrizə qayıdan Həsən Dəmirçini təhlükəsizlik orqanına çağırırlar və Bakıda ona təqdim olunan Türkliyə xidmət ödülünü təhvil ver deyə hədələmişdilər. Mən o günləri çox yaxşı xatırlayıram. Hətta bəzən fərqli-fərqli o Həsən Ağanın saxlanılması ilə bağlı interpretasiyalar olurdu. Çox təəssüflər olsun ki, öz soydaşlarımız tərəfindən. Amma Həsən Dəmirçi demişdi ki, mən sonradan əlaqələrimiz olurdu təbii ki. Həsən Dəmirçi demişdi ki, heç zaman mənə verilən o mükafatı mən heç zaman qaytarmaram. Nə idi bu təhlükəsizlik orqanlarının, bax rejimin Həsən Ağadan qorxusu, niyə bu qədər Həsən Ağadan qorxurdular? Həsən Dəmirçi adı gələndə niyə bu qədər dəhşət keçirirdilər? Mən bunu zamanında İran televiziyasında işləyəndə Cavad Heyyətlə bağlı da görmüşdüm. Hər halda Cavad Heyyət dünya şöhrətli bir cərrah idi. Ondan da çəkinirdilər. Hətta onunla bağlı xatirələr qeyd eləmişəm. Amma Həsən Ağa sadə insanların içərisində, Təbrizdə, amma təbii ki, böyük nüfus sahibi, Həsən Ağanın niyə görə bu qədər qorxurdular? Rejimi niyə bu qədər titrədirdi Həsən Ağanın varlığı? Özür istəyirəm. Buyurun, buyurun. Həsən Ağa qorxmalıydı da, Həsən Ağa çox qorxmalıydı, çünki düz gedirdi yoluna. Düz özgürlüyə doğru gedirdi, caymırdı yolundan, karıxmırdı, şöhrət tutmurdu onu, üstdən baxmırdı heç bir şeyə. Həmişə xalqın içərisindəydi. Həmişə biz bunu bilirik, böyük insanlar o insanlardır ki, xalqın içərisində, xalqın öz səviyyəsi ilə birlikdə özgürlük damarlarını gəlişdirərlər. Yəni, başqa bir cürə ola bilməzdi. Həsənə də doğru iş gördüyü üçün insanların diqqətini yox, insanların ürəyini özünə doğru çəkmişdi. Həsənəni sevməyən olmazdı ki, Həsənənin fikirlərini bəyənməyən olardı. Ola bilərdi ki, bir Həsənənin fikrini bəyənməyən. Amma Həsənəni sevməyən yox idi. Hətta fikrini bəyənməyən insanlar da ona saygı duyurdular. Hörmət qayıl idilər. Və Həsən Ağa doğru getdiyi üçün özü hər yerdə vardı. Sizin buyurduğunuz kimi, baxın, Həsən Ağa bir musiqiçi dərdi. Həsən Ağa çox yaxşı tar çalmazdı. Amma Həsən Ağanın gördüyü işi heç yaxşı tar çalan görmədi. Dəqiq, dəqiq. Razıyam. Həsən Ağa heç bir şey qayğısız qalmadı. Həsən Ağa yaşından da ileri getdi. O da bu da buydu ki, məsələn, hesab elədi ki, Azərbaycan Demokrat Firqəsinin içərisində bir oxumalar vardı, mahnılar var idi, surutlar vardı. Bunları indi canlandırmalıyıq. Yəni, millətimiz gərək eşidə də biz nələrimiz var idi. Axı, əsər yoxsulluğu yaşayırdıq biz Güney Azərbaycanda. Həsənə o yoxsulluq anlayıdı. Və bu filmi də işlətmişəm. İnanın, o mahnıları ki, Həsən Ağa canlandırıblar 1359-da yer altında o imkansızlıqlardan bu günə qədər mən Təbrizin Milli Orkestrində, Sənfonik Orkestrasında da olma şansım olubdu. Bu günə qədər o kalitə hələ də ki, hələ də yoxdur. Niyə? Bu bir mövcud şey gözləmək yoxdur. Sadəcə və sadəcə sevgidir. Vətən sevgisidir. Xalis inancdır. Odur ki, Həsən Ağa qorxmalıydı. Təbii ki, gərək qorxaladı. Mən də olsaydım qorxardım. Amma nə yaxşı ki, mən Həsən Ağanın qarşısında deyil, Həsən Ağanın yanında idim. Yolum ondan eyni olduğu üçün özümü çox xoşbəxt hissedirəm. Yoxsa heç bir zaman Həsən Ağa üçün bir düşmanım olsun istəməzdim. Çox-çox qorxuluydu. Çünki böyük idi. Çünki əyilməz idi. Çünki cəsarətli idi.
Ve sizden çok razıyım. Ben Həsən Ağanın, Həsən Dəmirçinin, Həsən Azərbaycanın vəfatının il dönümündə bugün Almanya'da mühacir həyatı yaşayan Güneyli qardaşım, hüquqşünas, insan hakları müdafiəsi Nağı Mahmudi ilə Kanal 13 studiyasında anlamlı bir söhbətimiz oldu. Həsən Ağanı andıq. Yəni, bugün onun haqqında nə qədər danışsaq, qalaq-qalaq kitablar da yazılsa belə, yenə azdır. Amma hər halda Nağı bəy Həsən Dəmirçinin vəkili olmuşdu zamanında. Mən demək istəyirəm ki, rejim həm qorxurdu, həm də Həsən Ağanın insanların içərisində olmasından bir vahimə keçirirdi. Mən istəyərdim bir neçə kəlmə elə bu filmdə Həsən Ağanın o ictimai fəaliyyəti haqqında nələri nəzərdə tutmuş ona işarə eləyək, sonra filmdən başqa bir bölümü təqdim edəyərik. Buyurun Azəriyər bəy, Həsən Ağanın ümumi ictimai fəaliyyəti haqqında filmdə 90 dəqiqəlik film az deyil. Nələri nəzərdə tutmuşsunuz və hansı nöqtələr diqqətinizi çəkdi? Həsən Ağanın çox geniş alanda fəaliyyət etdiyi mənim diqqətimi daha çox çəkmiş. Həsən Ağa bir musiqiçi kimi, yəni başladı. Musiqi yolu ilə başladı və onu inanırdı ki, bu yolla eləyə biləcəkdi ki, toplumun ürəyinə yer açsın və yavaş-yavaş bunu davam etdirsin. Sonra bir dilçi kimi sözlərə və sözcüklərə, farsça sözcüklərə, fars danışıqlarına həssasiyyətini o qədər bildirdi ki, bir zaman Həsən Ağanın heç musiqiçi olduğuna yox, insanlar Həsən Ağadan qalan xatirələri təkrarlardılar bir-birlərinin aralarında. Hətta bir zamanda insanlar onu deyəndə belə bir gülüşlə oturardı insanların dodağında ki, Həsən Ağa müstəqim demir, düz deyir. Həsən Ağa çağırraq demir, dört yol deyir. Dört yol deyir, bəli, bəli. Həsən Ağa belə bir insan olduğu üçün bir yolda da o idi. Sonra şeir ilə məsələn bunu davam edib. Bax, yönetmənlik edib, gəlib opera çıxardıb səhniyə. Təbii ki, opera Quzey Azərbaycandakı klasik opera səviyyəsində olmaya bilər. Amma ruhi ki, o operanın içərisində, o İranın siz görübsünüz da, sizə mən açıqlamaya gərək yoxdur. İranın o səviyyəsiz duruşuğunun içərisində və o qısıtlı imkanların və xor baxmaların içərisində Həsənə onu səhnəyə çıxara bilirdi. Necə bunu eləyib və dalışsaq da nə tətinmələr çəkib. Bir yandan o deyil, bir yandan xalqın içərisində toylara azadlıq və Azərbaycan havasını gəlsin. Əsas məsələmiz də toylardan başlayıb. Məsələn, toylarda zamanı olubdur ki, sadə baxın, farsça oxumalar olub, bəndəri oxumaqlar olub, kürtçə oxumaqlar olub. Amma niyə olub bunlar? Heç önəmli deyil, olsun. Amma o gəlib Azərbaycan musiqisinin yerində oturub. Və oturduğu üçün kültürümüz itməyə başlayıbdır. Həsən Ağa kimi insanlar, Həsən Ağa tək başına yox, Həsən Ağa kimi insanlar o kültürü təmizləməyə çalışıblar. Oradan və kültürümüzü oraya və Azərbaycanlığımızı oraya daşıyıblar. Bir yandan gənclərin içində yeri olub, evlənmək istəyənə evlənmə imkanları, hətta toyunu hazırlamağı, bilmirəm musiqisini, oxumaq istəyən uşaqlara oxumaq imkanları, başqa ölkələrə göndərmə, xəstə olana döktür imkanları, bunları mən çox-çoxuna şahidəm. Yani. Və bir yandan da Urmu gölü qurudulub, Urmu gölünə su daşımağı, Azərbaycanda, məsələn, Qaradağda zəlzələ dəprəm gəldiyində Həsən Ağa hamı bilir ki, nə inadı. 1385-də Təbrizdə İran qazetəsinin türklərə tohin elədiyində Həsən Ağa orada bir il boyunca orada, yəni onun şeyini çəkdi, yəni həbsini çəkib, əziyyətini çəkdi. Amma, bəli. Sonra Qaradağın məsələsində Həsən Ağa tamamən artıq ata olaraq qəlblərdə öz yerini açdı. Çünki Həsən Ağa, bilirsiniz, Azərbaycanda, Azərbaycan üçün və birlik üçün çırpınan bütün ürəklərin güclərini toplayıb ora daşıdı Həsən Ağa.
Ve orada Ruh şad bıraktığı olsun. izler, gördüğü izler, berber. Ruh şad olsun. Ruhu şad Bilinçimizin olsun, ruhu şad. az önce de kaydettiğim kimi çok danışmak olar. Ama ben size bir de teşekkür ederim ki, hürmetli Azer Bey, bunu bir senedli, bir belgesel haline getirmişsiniz ve düşünürüm ki Həsən Ağanın gördüğü işleri bu şekilde təqdim etmək en doğru yoldur. Hem təsvir var, hem orada Həsən Ağanın faaliyeti var, hem hayatı var, hem de Həsən Ağanın çevresinde olan insanlar var. Ben şahsen ilk 5 dakikada, tam indi yayılmayıb tabii ki izleyicilerin nezarına çatdıram, ilk 5 dakikada o kadar təsirlendim ki, veriliş başlayanda bile həmin təsirin altındaydım. Ben istedim ki, verilişimizin bu yerinde bizim hörmətli rejissordan xahiş edeyim, başka bir bölümü de, bir 3 dakikalık bölümümüzü de təqdim edeyim izleyicilere. Sonra yine söhbətimizi devam ettirerdik. Əziz izleyicilerin nezarına çatdırıram ki, bugünkü verilişimizde hörmətli soydaşım, hal-hazırda Türkiye'de macir hayatı yaşayan, Güney Azerbaycanlı musiqiçi, yazar, Azeryar Danışverlə sabah vəfatının 3 ilini güneyimiz, kuzeyimiz, milletimiz qeyd edəcək. Böyük kişi, mən ona böyük kişi deyirəm, çünkü titulları sayla bitməz. Həsən Dəmirçinin xatirəsinə həsr etdiyimiz bugünkü canlı bağlantımızla onunla bərabərik. O 3 dəqiqəlik əgər kadrlar hazırdırsa izleyicilerimize təqdim edeyim. Önce bir çay ile başladı bizim hikayemiz. Demirci deyip geçme. O dünyanın en yumuşak ürəyinə sahibiydi. Güney Azerbaycan gəncliyinin atasıdır bence. Sizinle yoldaş idi ve həmişə adamın yanında bir ehsası var idi ki, bir möhkəm bir dayağı vardı. Deyə bilirəm ki, əgər bu doğulmasaydı belə bir şəxsiyyət, biz indi %100 mən öz nəzərimi deyirəm ki... Vətəni qapa-qapa dolaşan azadlıq marşı. Bu səthidə deyil. Düz adam, yani çox sözünə müqəyyət adam, sözünə sahib adam və ciddi adam, xoş əxlaq adam. Dostluğa, düşüncəsinə sadiq olan bir adam. Ancaq bir Türk milletine, ülkesine vurgun olan benim bir algımda Həsən Dəmirçi inandığı doğruların ya da hakikatlerin fedaisi. Cesaretin en masum üzü. Bilən adamı deyil, can dostu deyildi, bu cür demiş olan. Can kimi can, Həsən Azərbaycan. Konser cazası vermirlər. Ya biri biraz mesela çok o haklarından danışanda görürsən gəlirlər, mühürlər, elirlər, bu da var. Demir Mizrab. Ama o zamanlara Həsən Bey, ne kadar farklı bir insan ki, onu fikirlerini kabul edilen ve edilmeyenler ona hürmet edilir. Həsən Azərbaycan olmasaydı, bence biz en azından 40 il geri kalmış olalım. Yaxın gelecekte yayınlanacak. Demir Mizrab, Demir Mizrab. Vətənpərəst bir özgürlük elçisinin həyat hikayəsi. Adım mənim öz adımdır. Sənsiz mənim həqiqət. Azərbaycan, Azərbaycan. Demir Mizrab, Demir Mizrab. Azəriyyə Bey, çok teşekkür ederim size bir daha. Bu kadar təsirli kadrları lente aldığınız için, bu kadar böyük ürəyə sahib olduğunuz için, yəqin ki
Orada qeyd edirsiniz ki, yaxın günlərdə tam təqdim olacaq. Yəqin ki, o çox uzun çəkməz, eləmi? Nə vaxt təqdim edəcəksiniz bu filmi? Lap yaxınlarda, yəni belə deyim. Düzdür, mən çalışırdım ki, Həsən Ağanın vəfat il dönümü münasibətində bu olsun. Vəfat il dönümündə olmaya bilər, amma ən fazla, yəni 5-10 gün o yan bu yan mütləq yayınlanacaqdır, mütləq. Çünki tədbirlər keçiriləcək, çox ölkələrdə bu ittifak düşəcəkdir. İndi müddən, məsələn, Zoom vasitəsilə görüşümüz olacaq, bir də uluslararası görüşümüz olacaqdır ayın 3-də və eyni halda da Avstraliyada, Bakının özündə, Ankara'da və İstanbul'da tədbir keçiriləcək Həsən Ağaya görə. İstəyirik ki, Həsən Ağanın özü qədər ağrı olsun, ruhuna yaraşan bir şəkildə davranaq. Bir də Rüfət bəy, bir şey deyəcəkdim, çox bağışlayın. Məni bir musiqiçi kimi orada təqdim elədiyiz. Mən yazar, şair və yönetmən olaraq tanınıram. Musiqi fəaliyyətlərim olub, amma musiqiçi demərəm özümə, çünki musiqiçilər candılar, onların işlər çox çətindir. Mən o çətinlikləri yaşaya bilməmişəm, yəni. Belə deyim, özümə də bilmişəm. Fəaliyyətiniz musiqi kimi təsir edir insana, xoş təsir edir. Bəlkə də ondan da olur. Elə Həsən Dəmirçi də tək musiqisi deyildi. Həsən Dəmirçinin mütəfəkkir düşüncələri var idi, yəni o anlamda. Azəriyyə bəy, verilişin adını, həmin sənədli filmin adını Dəmir Mizrab qoymuşsunuz. Yəqin ki, Mizraba işarə deyil, çünki Mizrab zaten ya ebanit olar, ya dəmir olar, ya başqa metaldan olar. Söhbət dəmir iradədən gedir, çünki çağdaş dünyada dəmir siyasətçi deyilən bir ifadələr var, dəmir iradə deyilən bir ifadə var. Bir də Dəmir Mizrab, mən düşünürəm ki, çox gözəl uğurla seçilmiş bir addır. Buna görə də sizə bir daha təşəkkür edirəm. Mən düşünürəm ki, belişimizin sonuna gəlib çatdıq. Sonda yenə söz sizindir. Bir daha Həsən Dəmirçinin ruhu qarşısında baş əyirik və izləyicilərimizi nəzərinə çatdırırıq ki, bugünkü canlı bağlantımız Həsən Dəmirçinin, Həsən Azərbaycanın, böyük Azərbaycan kişisinin, Təbrizin, Bakının səsi olan, bütün Türk dünyasının səsi olan o böyük kişinin vəfatının il dönümüdür. Bu münasibətlə biz çox dəyərli qardaşımız, yazarımız Azəryar Danışvər bəylə onu andıq və onun xatirəsinə həsr olunmuş Dəmir Mizrab deməli belgeselinin, sənədli filminin bir təqdimatını keçirdik. Qısa şəkildə olsa da sonda yenə də söz Azəryar bəyindir. Buyurun Azəryar bəy. Gelişimizin sonlarında siz yenə də öz fikirlərinizi izləyicilərimizə çatdırın. Çox sağ olun. Mən görsəl adam olaraq danışıram. Burada indi ekrana baxırıq ikimiz də, Rüfət bəy. Biz də, siz də və başqa izləyənlərimiz də. Sizinlə mənim rəsmimin arasında bir balaca şırıq vardı. Var. Orası Arazdaydı. Nə gözəl. Siz Qudu Azərbaycansız, mən Güney Azərbaycan. Həsən abunun həsrətini çəkib. Həsənə bu həsrətdə yaşayıb. O həsrətlə çalışıb. İki Azərbaycanın bir-birinə yetişməsi, o həsrətimizin ortadan qaldırılması. Bu həsrətimiz biz birləşənə qədər diri qalmalıdır. Həsənə onu diri tutmağa çalışıb. Mən də həyatım boyunca o həsrət içində diri tutmağa və o hərarəti itirməməyə çalışacağım. Buradan bütün bacı qardaşlarımıza da bu həsrəti unutmamalarını və onun nə qədər həyatı bir məsələ olduğunu vurgulamaq istəyirəm. Şükür olsun ki, bugün Quzey və Güney Azərbaycan qardaşlığı olaraq və bütün Azərbaycan qardaşlığı olaraq mənlə siz bir ekranda bir-birimizin yanımızdayıq. Və bu görüntü bəlkə zamanında ağladar bir görüntüydü, yəni mümkün olmayan bir görüntü, xəyal kim ola bilərdi və bugün biz onu yaşayırıq. Əgər bu xəyal gerçəkləşibsə, Azərbaycanın özgürlüyü, Azərbaycanın bütünlüyü də gerçəkləşəcəkdir. Var olasınız siz. Çox təşəkkürlər. Siz çox gözəl bir təşbih etdiniz. Və gözlərimin önündə ölməz şairimiz Xəlil Rza Ulutürkin o sahildə, bu sahildə adlı bir şeiri var. Uzun illər öncə yazıb. Araz daşdı, tufan oldu, qayaları alqan oldu. Sinəsinə kimlər dəydi o sahildə, bu sahildə, Füzulin bir qəmli neydi, o bir dəmi qara geydi. Yarasına kimlər dəydi o sahildə, bu sahildə. Böyük
Yani 200 yıl yaşadığımız bir acıdır. Ama çok dünyaya, yani Tanrı'ya, varlığımıza şükürler olsun ki son illerde geliş gedişimiz bərpa olunub. Tam 60-70 yıl o sərhədlər bağlı qaldı. Bacı qardaşdan, qardaş bacıdan ayrı qaldı. Vətən vətəndən ayrı qaldı. Vətənimizin düz ortasından Araz boyda şırım açdılar. O Araz bizim üçün həm həsrət çayıdır, həm də vüsal çayıdır ki, bugün o Arazın üzərindən heç olmasa keçə bilirik. Şübhəsiz o həsrətin, o vüsalın başqa bir carısı da, başqa bir təcəssümü də Həsən Dəmirçi olub. Həsən Dəmirçi Güney ilə Quzeyi birləşdirən bir insandır. Güney ilə Quzeyin ruhunu bir qəlbdə yaşadan, döyündürən bir insandır. Ruhu şad olsun. Nə qədər ki Azərbaycan var, nə qədər ki Təbriz var, nə qədər ki Bakı var, nə qədər ki Ankara var. Təbii ki, Həsən Ağa ruhu, Həsən Dəmirçi ruhu, Həsən Azərbaycan yolu davamlı olacaq. Ruhu şad olsun. Əziz izləyicilərimizə təşəkkür edirəm. Həsən Ağanın sevənlərə başımız sağ olsun deyirəm. Azərbaycanın başı sağ olsun deyirəm. Amma o kişinin adı hər zaman xatirələrdə qalacaq. Çünki əbədi yaşardı. Sağ olun əziz izləyicilər. Sağ olun Azəryar bəy. Təşəkkürlər. Çox sağ olun. Sağ olun. Canlı yayımızı burada sona çatdırırıq. Kanalın çefirində bugün çox dəyərli bir kişini andıq. Tanrı vətənimizi, Tanrı millətimizi qorusun.